Evində 50 kq-a yaxın narkotik aşkarlanıb. Xaçmaz rayonunun Mirzə Məmməd kənd sakini, əvvəllər qəsdən adam öldürməyə görə həbs olunmuş 42 yaşlı zabit Mehrəliyev şübhəli şəxs kimi saxlanıb. Onun evinə baxış keçirilən zaman hər kəs üzə çıxıb. Xaçmaz rayonu Mirzə Əmməd kənd sakini zabit Mehrəliyev saxlanılmış və onun yaşadığı evə baxış keçirilən zaman oradan küllü miqdarda narkotik vasitə olan qurudulmuş marxvana aşirələrə götürülmüşdür. Hal-hazırda Fakla Balı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Polis əməkdaşları tərəfindən oradan təmiz çəkici 50 kq-a yaxın satış üçün qablaşdırılaraq qurudulmuş marixuana, 12 kisədə bütöv halda olan çətənə bitkiləri və həmin bitkilərin toxumları, eləcə də bir ədəd elektron tərəzi maddi sübut kimi götürülüb. Dindirilmə zamanı zabit Mehrəliyev narkotik tərkibli bitkiləri yetişdirdiyini etiraf edib. Kandın yanında olan meşə arasında gəzəndə 2-3 də nə çətənə kök atdığını şübhə tutmağı var idi. Həmin tumarı löy sətmişdim ora tapdığım yerə 2019-da arxiv ayında gedib baxanda gördüm çıxıb işitləri. Sonra da 1-2 dəfə gedib baxdım. Avqust ayında da gələb gətirdim evə. Faktla bağlı cinayət işi başlanılıb.